Hamıya salam, kanalımıza hoş gəlmişsiniz. Bugün biz sizinlə birlikdə yuxa hazırlayacaq. Yuxa üçün bizə lazımdır 1 kg un, 1 xörək qaşığı duz, 1 çay qaşığı quru maya və aparana qədər ılıq su. İndi başlayaq xəmrimizi hazırlamağa. Xəmirimiz artıq dincəldi, indi isə başlayaq xəmirimizi ikinci dəfə yoğurmağa. Xəmirimiz tam hazırdır, başlayaq xəmirimizi kündələməyə. İndi isə keçək kündələrimizi yayıb bişirməyə. Xəmirimizi artıq yaydıq, qutardıq. İndi isə bişirək. Yuxalarımız artıq hazırdır. Siz də bizə dəstək olmaq üçün kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın. Hələlik!